Modo.com garantisində sertifikatlı məhsullar, dünyanın tanınmış markaları və eksklüziv trend markalar. Daimi müştərilərə xüsusi kuponlar və endirim kampaniyaları. Mobil applicationla da müştərilərimizə əlavə rahatlıq. Modo.com-da qadın, kişi, uşaq geyimləri, kosmetika və idman, saat və aksesuar, ayaqqabı və çanta, ev və məişət ürünlərində də limitsiz seçimlər sizi gözləyir. 7-24 alış-veriş seçimi, 80%-a qədər endirimlər. Türkiyədən verilən sifarişlər ilk olaraq Modo.com-un Türkiyə ofisinə gətirilir. Məhsulların zəruri yoxlamaları aparılır və çatdırılmaq üçün Bakı ofisinə göndərilir. Bakı ofisi müştəriyə çatdırılacaq sifarişləri və paketləri diqqətlə təsdiqləyib, müştərilərimizin qapısına aparır və güvənli alış-verişləri tamamlayır. Türkiyədəki onlayn saytlardan bəyəndiyiniz və seçdiyiniz ürünləri Modo.com zəmanəti ilə əldə edə bilərsiniz. Modo.com sadəcə saytda deyil, sosial mediada da ciddi uğur qazanmaqdadır. Fəal istifadə olunan sosial media hesablarından müxtəlif kampaniyalar, piyangolar və dostunu dəvət edənə ayrıca sürpriz hədiyələr. Modo.com Online Shopping